salam gözəl dostlar. Deməli, yuxarı yataq körpüdür. Körpü partlayıb, indi çayı yoxladım, dərin deyil. İnşallah istəyirik maşın çayla keçək. Çox gözəl mənzərəsi var. Miniş öz axarında, öz sərin təmiz suyunda. Miniş. Çox gözəl mənzərəsi var. Həqiqətən biz burada da bir videomuz var idi. Hə, qız. Ha, təzə bitmişdi. Qız yığırdı. Oradaydı, orada. Ha. Suyun səviyyəsi aşağı düşür. İndi azalıb su. İndi ayın 4-üdür. 7-ci aydır. 2001-ci il. Yenidən döndüyü bu torpaqlara. Həqiqətən çox yaşıllıq, gözəllik. İnanın ki, bu qəhrəmanlar diyarı, qəhrəmanlar torpağı. Bu sabahlı tanınmış alimlər, generallar torpağı. Mən indi bilirəm ki, o insanlar niyə elənsin. Gözəl insanlar olublar, mehriban olublar. O bir sabahlı insanlar olublar. Bu gözəllikdə yaşayan, gözəllikdən başqa işin ola bilməz. Allah həqiqətən şəhidlərimizə rəhmət eləsin. Allahın sayəsində. Şəfa versin. Allahın sayəsində. Ali başkomandanımızın da ömrün uzun eləsin. Daha da çiçəklənsin Azərbaycan. Amin. Minik. Ay Minik.